Salam hörmətli izləyicilərimiz, bu günlərdə sizə çox ucuz bir mənzil təqdim etməyə gəlmişik. Evimizin ümumi sahəsi 34 kvadratlı birdən ikiyə düzəlmə mənzildir. Hal-hazırda giriş qapısını görürsünüz. Giriş qapısından girəndə belə qəşəng qonaq otağı, studiya bizi qarşılayır. Gördüyünüz kimi ev yiyəsi mətbəx mebelini yığıb və hamam otağı da tam təchizatlı, bütün aksesuarlar yığılıb. Gəlin sizə hamam otağını göstərim. Belə bir hamam otağımız var. 17 mərtəbəli binanın 3-cü mərtəbəsində mənzilimiz yerləşir. Sənədi müqavilədir, Afparkın rəsmi müqaviləsidir. Buradan isə yataq otağına keçid var. Gördüyünüz kimi belə qəşəng yataq otağımız var. Mərtəbəsi də qeyd eləyirəm, çox superdir. Birdən ikiyə düzəlmədir. Belə bir proyektli evdir. Evin qiyməti 50 min manatdır. Çox qəşəng, münasib bir qiymət ev yiyəsi qoyub. Gəlin baxın. Belə mənzillərimiz satışda çoxdur. 43.500-dən qiymətlər başlayır və yuxarı. Bugünə bu qədər, sağ olun.